Evet, salam, sabahın xeyir, həmçi. Nə var, ayo? Salamatçılıqdır. Məndən salam deyirəm. Hə, sağ ol, salamatçılıqdır, əlbəttə ki. Wi-Fi-də deyirsən ki? Hə, deyirəm da. Hə, yox, indi. Üçdən Hündurdan gələyəm. Hə. Evdən evdə çıxmışam, nəsə bir problem var. Hə, bir dənə problem var ki, çəkilişə getməliyik yavaş-yavaş. Hədə getmək bir problem yoxdur. Hə, sən zənin... Elə çeyri bizdən gedən, hə? Çıxan yavaş-yavaş kəndin içinə. Bura saçılır, sonra buradan gedirik. Yox, elə yavaş-yavaş çıx kəndin içinə, bir az ayağını açılsın, həmi səhər idmanlı olsun. Ay, kalxoz. Ha, kalxoz da. Bura saçılır, sonra buradan gedirik, partizan yol gedirik. Partizan yol gedirik. Gözlüyüm burada kapının ağzında. Mən deyirəm səhər səhərdə bir idman eləyəsən. Çıxarsan letmə ofisin qabağını, mən də gəlim orada qapılar açsam, inəsən gedək. Oğlum kim nə dedik? Mən elə bir ki, cadım, ben bir akordum, can kəndirsə çıxmaqdır. Hə, yox, yox, səhər səhərdə nə? Beşdən... Beşdən qar... Səhərdə kibət orada gözləməyəcəm, hə? Hə, yox, sən saatla işləyən adamsan, vaxtla işləyən adamsan. Hə, yaxşı, yaxşı. Hə, 5-də gəlir. Hə, 5-də gəlibdir. Baş qarışıq deyil, baş qarışıqdır. Hadi heşə, heşə. Çıx, letnə olsun qabağına. Hadi heşə, çıxıram ora. Hə, oğulsan, sənin qədrini bilmirəm mən. Sən oğulsan. Hə, yaxşı. Hə, dəyərli dədə, sabahınız xeyir olsun. Xoş gördük hər birinizi. Biz çəkilişi hazırlaşırıq. Şükür, xəyyəm ki, Wi-Fi-da deyil, xəyyəm ki, şimdi aparırıq birinci çəkilişi çəkməyə. Hər kəsdə xahiş edirəm, videolarımızı bəyənin, paylaşın ki, çəkilişlərimizi daha çox insanlar görsün.